Assalamu alaikum, Xarazmin info muxlisləri, xanımlar və cənablar, bugünkü video rolikimiz Aqua məhsullarına bağışlanan EKPN Aqua eşik ramları, aynalı ramları şuların bir hərəkət qılamız sizə yerə məlumat verir. Narxlarını aç, cəsim oturub da hazır. Vaxtı narxlar. EKPN var ekən, yanımda Aquaplasan var ekən. Savallar var, bir-iki savallar şunun durub sağa verəmiz. Hərəkət qılamız, cavab alış. Assalamu alaikum, yaşımızda xarmanla, xolayışımızda, salamatımızda. Şükür. Muzaffar usta, bu yenilikler var mı? Aqua EKPN dünyasında bir ne yenilikler budur? Şu an bize bir söyləb bərsənizlər. Hazır yeniliklerimiz bunu köp oldurdu. Öz yarışlar cağalı. EKPN'dan bunu köp öz yarışlar oldurdu. Aqua'dan taza profillerimiz çıktı. 7000'lik profillerimiz çıktı. Profillerimizin evvel 2 ile gelirdi. Zalatoy dub diyen bilen. Mahavon gelirdi. Daha hazır turlar. Dün köpe gitti hazır. Arayxu'yu diyen sivetlerimiz var. Arayxu'yu. Yine mücazlara kulaylık sifatında içik taşkı diyen seriyamız çıkan bu içan tarafı ak poladı, köşe tarafında sweet no bolt durur adı profil. Yine arzarak variantları. Bunda yine dup makko diyen profillerimiz çıktı. Bamşun yine köşe tarafı sweet no bolt ise içan tarafı ak poladı. Bu köşesi hem ak karıştığı, içan hem karıştığı. Nesine Aqua bilen EKPN'in farkı var mı hazır? Aqua bilen EKPN'in başta farkı yok. İkisi hem yakış firma. Tak. İkisi hem şu an hasar bilen defekti, fend veren emez. İkisi hem rakabatta açtım, yakış falan olalım. Ağzı yine yakınlığına bir taze verseler çıktı mı ağzı bize yetkiyen hiç yok. Şivis dub dedi, dub terro diyen aradları çıktı. Bir 7-8 yıl profil çıktı. Kulağa kalırsa kiyinki gelişlerinize olan ama ekkel bir pakaz et koyamız. Narklarına gelsek ne çözüm oldu? Narklarına geldi olsak hazır yine 5200 profilimiz. Bu 3 kamera boğanı için yine 1, 2, 3 kamera boğanı için. Bu 410 milyon bunun kvadratı. Kvadrat metre 410 milyon. Kvadrat metre 410 milyon. Ya şu ok nesinde? Adnan tonu. Adnan tonu. Ondan ki 6 milyonluk profilimiz var. 6 milyonluk profillerimiz. Bu 4 kamera. 1, 2, 3, 4 kamera. 4 kamera boğanı için bu 460 milyon bulan kvadratı. 50 milyon fark eder deken de. Ondan ondan. Tamam 50 milyon fark eder. Aynaları neleri içinde buladı? Stikla paketleri. Stikla paketleri. Şu ustanovka yasam içinden mi ya ustanovka yasam değil mi? Gastatçı ustanovka şunun içinden. Şunun içinde. Bu sweet note profillerimize gelene olsak. Sweet note profillerimiz. Bulan kvadrat 550 milyon. 550 milyon. Bu iki taraf hem sweet note'larımız alırsa bu 600'den kvadrat. 600'den. 600 milyon. Valla zanşit bize de bakası 550 miyiz? 550. Bir yanı ak, bir yanı yanın sivet. Karıştım. Ama şunu baka. Furniturasını gelse ne çıkı oturtu azı? Furnituralarımız zakasa karab her kül furnituralar var. Bunların nark koşula mı ona karanla ya yok mu? Şimdi çetelini Fransuzki furniturlarımız var. Ola nemiz standart dediğimiz. Ola Atkitnoy dedi Rusya'da. Dwayne Atkrayna'nın üzerine adı. Ola 150 miyiz onu? Bir ayına koşmuşsa 150 misin koşular. Pultta sıladı on hıyırlar var bunlar pultta. Pultta sıladı onun mu? Ondan ki kupeye bol basıladı onlar var. Damaz deşkinliği bol kupeye bol basıladı onlar var. Rezmenlere akarak bakalar rüzgarıp bar var. Mücaz talabına akarak rüzgarıp bar var. Aslında ne izle işlerinde var mı şu ne masalat tayarı? Az bir zakaslarımız arasında yok. Lakin çıkıp kalalım şimdi. Var var. Kök bir süre tuttu. Şatlangelerimiz var ki kişinin arasına koyup veredim, nakışla. Tak. Dolarımız ödeyem çıraylı görünedi. Aynı o vid veredim. Ağzını şöyle bakma çünkü güzel parasına mı? Şu neyle izin. Canlı bak çıkıyor. Tak. Şimdi şatlangelerimiz var. Bu şatlangelerimize mağazı moda oturttu. Buna mağazı başka türler yıkıyor. Buna resimlerini ağzı taşıp göstermemiz falan filan seçeceğimiz mücazlarımıza.
Bəla ak profilə domam yaxşı düşədi. Bəla qarışnəyim çıxı, qarışnəyim profilləri yaxşı düşədi bəla. Həmin içində minisik gülləri var, gülləri bilən, plusları bilən, onları sürələt qoyub bərəmiz nə onlar sələn? Aynən, figurasına qarab. Onu nəsinə girəm, baxasını çıxı oladım onu proqam axtı. Baxa, aynanı kvadratına dinləyim bəla. Ha, dinləyim, işlə planı. Dinləyim, ha. Cəsən bəla indi metrə? Bəla metri 30 milyon bəla. Metri? Ya bu nakışlarınızdan şutuşuna girer mi ya bu? Nakışlar şutuşuna olan 8 milyon. Böyle göz et verseniz inşaat ki ne deledi bu video göze nedir? Ne de? Aynı da net bilersen mi koyup göz et? Resimlerini beremiz az bu. Köp vaxtını aladı onca rayon o. Tak. Resimlerini taşa beremiz. Xuda xalası. Bundan taşkar ağız bize de özgür işte bu kalın şişelerden işlettikmiz. 1 santimetrelik kalın şişelerden işlettikmiz. Zirkanlı iken lan? Köşe tarafı zirkanlı, kan tarafı, içan tarafı pepinli. Köşe taraftan içan görünmüydü. Zirkanlı yok tarafı, kan taraftan pepinli, içandan köşe bir mal görünen. Hem 1 santimetre tablangan şişe bu. Bulanan işte benimiz, bu kvadratı 350 milyon. 350 milyon kvadrat metre. Bu pepinli zirkala. Pepinli baba. İçan tarafından görünen o. Bunun kvadratına mı şu bakalım? Tamam, bunun kvadratına mı şu bakalım? Qadifini yod yürəkə deyənlər səbəb. Yod yürəkə. Bunu baxasın çəsəm? Bulanın baxası 350 min son. 350 min son. Aeroport yollarını çox qoyduq bu nərsələrdən. Yəni, pepinli də vaytalardı. Siniyə oxşar ki, təni pepinli. Bana 1 santimetr qanlı. Bana tablanla. Bana şu baxar. Ağ şişələrimiz 270 min son. Ağ şişələrimiz 270 min son. Aynalı aksesuarlarına gələdə olsaq, ayrım sexəvəkləyində olanlar hiç çarpmaz ki, sifəs işləb oturarlar amma addi yüşün sanitəl deyən nərsəni aladığım olsaq, bu nərsəni Akvan özünə nərsəsi. Akva? 5200. Original. Original özü. Əlüminiyyədən təyərləngən. Hazır indi üzərimizdə açıqqı listdən büküb təxləb oturarlar amma. Samadinli. Samadinli amma. Bula sifətsiz. Köpçülük klientlərimiz arzan boğanlıq üçün buyurub şunu yürədilər. Bərmək qaladılar. Şunlarla qarab alışlarınızı tələb etəmiz. Bula ilə üzərimiz qoyub oturan sanitirlər, sifətlə xeyli qarantiyası buna çıxarıb bərəmiz. Adı ki, rezinkələrimizdən mağazı xeyli arışıb, məsələn, göstərimizdir. Bula original rezinkə. Original rezinkə ilə Türkiyənin seçir, firməsi çıxarılan rezinkələr var. Şu original rezinkə üçün işlətilsə, xuda xalasa, köp illə davamında aynalar, rezikələr, citramı, citrafqamıydı, kuyaşda çıdamı. Zən şimdə mənə padirkəsi çıxıb tutdu axı. Şunu da açıqsən. Muzaffar yanına təyər aynaların zambarı ikən gördük, daşqarda. Zən şimdə mənə asıq, neçə kvadrat bu tutdun yaşı? Şu duruşu. Şu duruşu bu 2 kvadrat çıxadı. 2 kvadrat. İyi, pulunu bir çıxar pərsəniz, neçə somu düşədin yaşı, premium? Premium 900 milyon yaşı. 900 milyon yaşı aynanız, hə? Ebedə, içki təşkı deyən bu köşə tərəfi sütlə, bayağı ekranımızda son tərəf ak boladır. Son tərəf ak boladır. Stiklanı görəmən desəniz də, ustalanan, stanokla stiklığı ikinci ayta dinləyin. Həm yerdən bir də çıxmıyın stik. Bir-birsinə deyib duşu yeri. Çox gülüb çıxadır. Stanokla, ustana, məxarət, şöyə də bilinədir də. Kaç suası işə tırmanı. Şöyə şundan bilinədir. Asası görünür problem məsələsi şu. Bu hazır, bunun baxası başqa çıxan, bunun ikən farqa dəd hazır. Bunun ikən çəsum indi? 1150 min son bu kvadratı. Bir kvadratı. Bu asın çəsum bu oldu şu duruşu? Bunun duruşu mu? Hə. Kvadrat çıxanda 1 milyon aşıqraq çıxadı. 1 milyon aşıqraq çıxadı. Bu sanok yəsəm içində? Tamam, sanok yəsəm içində. Bak, bütçə etib bərəsə, təyər edin. Çıxırlar qoyub, işlər qoyub, biz bunu alınmıyım. Köplərin yanını yəni, yəni, nələrəm var mı sədə? Atkit nə edib? Tamam, atkit nə edərsələri var, o 150 milyon. 150 milyon qoşumça qoyurlardı. Tamam. Nəsənə, micazına qarab, nəsənə nət qarası işə? Zakaza qarab. Zakazına. Təşkərəyində bu padagonliklərimiz var. Padagonliklərimiz hər xeyli rəzmiyyərdə 15 cm-dən 60 cm-əcə var. Bulanan ustonapkəsi şunun içində.
Aynadan ədin nə ekən bu pulu? Aha. Aynadan ədin. Kvadratını çıxıb oturdu ya metr mi? O innə 150 qana qarab çıxdı baxası. Hə. Hər xil bu kvadratın birsən ha, tonundan ki. Bu nərsədə bu tildiyimiz çitada yan nərsələrimiz amma bu stikla paketini içində qaldırılan nərsə bu. Əsası şuma təsir etdə bu nərsə. Yəni dəlləməsinə içinə darı salıb işləyirik bunu. Qızartdırmanın şu darısı. Haa, darısı. Hı-hı. İki kişiyəni yapışdırıb, bant tərəfindən 20 metik binə şumalizasiyyət başımız. Şu darısına köp nərsə bağlıb, şumalizasiyyətinə dəlləməsi, yənləməsi üçün. Köp vaxta çıdamı buladı, aniyyənlə tülədə. Şumal təsirə. Yəni, metallarımızdan, metallarımızdan ağzı xillər türləri çıxdı. Tak. Hazır 6 metrlik sifətli qalın metallarımız şuladır. Mhm. Jolana kəsib işlətdilərdi həmməsi. Açınq oyunu bula. Hə, açınq oyunu var. Mhm. Bir də qalın metallarımız var. Bu qalın metallarımız işki işlətdilərdi bula. Mhm. İşki işlətdilərdi. İş profillərini işlətdilər qalın metallar. Mhm. Az bizə yana tablonqan şişələrimizlə qoyub oturubmuz dedik. Yəni tablonqan şişələrimizlə aksesuarlarını xil-xilləri köp. Zakasa qara bulanam qoyub bərarəmiz. Bulanam turlar ki, bu zolato istisveti. Mhm. Çıraqlı nəfsələrəm biri. Mücazana nəsələ qarab nəfsələrəm? Hava, tələblərinə qarab qoyub bərarəmiz. Biz yəni mənzilimiz Xivo yolunda, Versal kafenin yanında. Bərə çıraqamızda tazə svitofor qoyduk. Əsası mənzillərimizdə şu. Gəlib qalınla kütəmiz. Xalan rəzmirlərinizdə, xalan farniturlarınızda. Padogonun eksepkələri, anıları bilə qoyub bərəmiz. Hətta yakşəmbə günləri əmişliyim, siz bəmal gəlinlə kütəmiz. Telefon nömrlərimiz 93-lü 750-25-52. Biz ilk kənə qalamamışsınız.